Bugün adaların qonağı Azərbaycan Simfonik Baş Orkestrinin dirijoru, Münhen Yeni Filarmoniyasının baş dirijoru və Azərbaycan Dövlət Kamera Orkestrinin dirijoru əməkdar artist Fuad İbrahimovdur. Xoş gəlmişsiniz Fuad bəy. Biz çox şadıq sizi məktəbimizdə görməyə. İstəyirsiniz vaxt itirmədən suallarımıza başlayaq. Mən də sizi salamlayıram. Çox sağ olun dəvətinizə görə. Axırı ki baş tutdu. Siz canlıdan olduğunuz şəhərin bugün əməkdar artist olmağınızda böyük bir rolu var mı? Bəli, var. Mən bu haqda dəfələrlə düşünmüşəm ki, görən Şuşadan adam olmasaydım, mən olardım yoxsa yox. Və demək olar ki, əminliklə cavab verə bilərəm ki, yox, mən başqa bir insan olardım, əlbəttə. Bu musiqi sahəsində bu qədər nailiyyətlərim olmazdı bəlkə də. Ümumiyyətlə, bu sualın cavabı niyə məhz Şuşadan olan insanların bu mədəniyyətə bu dərəcədə bağlılığı möhkəmdir? Cavabını tapa bilmirəm, tapmaq olmur. Bəlkə suyundan, bəlkə havasından. Bəlkə Şuşanın o yerləşdiyi yüksəklikdən göklərə daha yaxın olmağından bilmirəm. Amma həqiqətən də düşünürəm ki, bağlılıq var. Kürən Ali Musiqi Məktəbinin həyatınızda rolu nədən ibarətdir? Bilirsiniz, bu haqda da mən bir çox vaxt düşünmüşəm. Və hər dəfə belə bir fikrə gəlmişəm ki, tək məktəbin rolu olmayıb. Məhz, məncə, insanın yetişməsində bir fikir, deməli, düzgünlüyündə və s. və ilaxır bunda dünya görüş çox mühüm rol oynayır və Kölndə oxuduğum ərəfədə təhsil aldığım ərəfədə məhz ətrafda gördüklərim mənə daha çox bilik verib. O da bəlkə mənim həddindən artıq çox böyük maraq, hər şeyə, hər sahəyə marağım olmağından irəli gəlib. Amma sualınızın cavabını tam dəqiq vermək üçün demək istəyirəm ki, tək musiqi məktəbinin təsiri yox, hətta Kölnün və ümumiyyətlə Almaniyanın təsiri çox böyük olub. Bu bəlkə də ən çox onunla əlaqədardır ki, bildiyiniz kimi Almaniyanın musiqi tarixi çox zəngindir. Ona görə həmin o dərəcədə yaxın olmaqla musiqi biliyin artılması paralel olaraq mənə elə gəlir, baş tutur. Orkestra rəhbərlik etdikdə hansı çətinliklərlə qarşılaşırsınız? Çox, həddindən artıq çox. Yəni bu, bilirsiniz, orkestr bu canlı instrumentdir, insanlardır, bilikli insanlardır. Bir çoxları hətta yaşca böyükdür. İndi bir də insan, dirijor daha doğrusu orkestrla, bir çox orkestrlarla işləyir fərqli-fərqli ölkələrdə. Bu, o deməkdir ki, fərqli mentalitetlə üzləşir, fərqli tradisiyalarla üzləşir, traditionlə. Ona görə çətinliklər əlbəttə hər zaman ortaya gəlir və bunları sadalamaq. Misal üçün deyək, əsas məsələ odur ki, musiqi, Bəxtbəkanın yazdığı musiqini çalışasan olduğu kimi dinləyicilərə çatdırmaq. Olduğu kimi də nədir? Sual işarəsi yaranır. Çünki, misal üçün, Beethovendən ən azından mənim və məndən bir az yaşlı insanların ünsiyyəti olmuyor. Biz bunları kitabdan öyrənə bilərdik, hansısa söhbətlərdən eşidə bilərdik ki, onun yazdığı musiqidə nələr baş verib. Misal üçün, yazdığı ərəfədə hansı hava şəraiti olub, hansı əhval ruhiyyəsi olur və s. Yəni, bunların hamısını
dərk eləyib, bunların hansını bilib, o ərəfənin tarixini öyrənəndən sonra bir fikrə gəlirsən və bu fikri orkestrla, musiqiçilərlə yüksək səviyyədə hazırlamaq üçün dil tapmaq lazımdır. Bilirsiniz, hər gün insanın fərqli əhval-ruhiyyəsi ola bilər və orkestrda bir çox insandır, 80 nəfər, 100 nəfər və daha çox. Və onlarla düzgün ünsiyyət qurmaq bu bir çətinliklərdən biridir. Və ümumiyyətlə belə bir fikir var ki, dirijor ilk 10 dəqiqə ərzində orkestri ya özünə inandırır, ya da uduzur. Və uduzanda da ilk növbədə musiqi zədə alır. Sizi bu yolda ən çox dəstəklənən kimdir? Heydər Əliyev Fondu. Mənim demək olar ki, həyatımda bu möhtəbər, bu gözəl fond olmasaydı, həqiqətən mən bugün heç sizlə burada oturub söhbət eləməzdik və yaxud da eləsəydik, söhbətimiz tam fərqli alınardı, ən azından bu nailiyyətlərdən mən danışa bilməzdim. Çünki bildiyiniz kimi, mən Şuşadan bir çoxları kimi 92-ci ildə məcburi köçkün oldum, hər şeyimizi itirdik, gəldik bura. Əlbəttə, mənim xaricdə dərs təhsil almağım necə, nəinki qeyri-mümkün idi, heç belə xəyallarımızda yox idi. 90-cı illər çox çətimiz zaman idi və əlbəttə ki, xaricdə bugünkü kimi, misal üçün, bugün indi bir çox şərait var, insanlar hansısa proqramın üzərində gedib oxuya bilir və s. Amma o vaxt bu imkan heç yox idi. Ona görə həyatımda çox böyük rol oynadı Heydər Əliyev Fondu Mehriban xanım və bugün də həqiqətən sevinərək deyirəm ki, Bakıdayam və çalışıram bütün biliklərimi gənc nəslinlə bölüşməyə. Bugünə qədər saysız hesabsız çoxlu festivallarda, konsertlərdə iştirak etmişsiniz. Bunların arasında hansı sizi ən çox həyəcanlandırdı? Mənə elə gəl, bu sualın cavabını siz artıq özünüz bilirsiniz. Əlbəttə. Əlbəttə. Yəni, bu festival, ümumiyyətlə bu an olmasaydı, mən indi sizin sualınıza çox çətinliklə cavab verərdim. Çünki həqiqətən həddindən artıq çox festivallarda, çoxlu konsertlərdə, bir çox ölkələrdə olmuşam və sualınıza düşünərək bəlkə də yarım saat cavab verməli olardım. Amma belə çox sadə cavabdır, xaribül bir festivalı və orada mən o qədər həyəcanlıydım ki, hətta indi səsimdən də duydunuz. Heç vaxt, bilirsiniz, o həyəcan da o həyəcan deyil idi ki, mən bacaracam bu konserti aparmaq. Yox, tam fərqli bir his idi. Fikrət Əmirovun Azərbaycan kapriçiosunu dəfələrlə ifadəmişdim, amma o səhniyə çıxanda, çıxmamışdan öncə daha doğrusu elə bir haldaydım ki, heç söz tapmırdım özümü sakitləşdirməyə. Amma çox gözəl festival keçdərdindən artıq. Dirijor olmasaydınız, pilot olardın da sonra? Bəli, 100%. Mən hətta bir ərəfə 2013-cü il idi. Yox, 2012-ci il idi. Düşünürdüm ki, qoyun bu musiqini kənara gedin aviasiyaya. Yəni, istəyim, vurğum o qədər çoxdur ki, hətta indi də. Ki, bu fikir mənə bütün vaxtı müşahidə edir. Yəni, düzdür, musiqini heç vaxt, heç bir zaman buraxmaram. Amma pilot olmaq arzum hələ də içərimdə coşur, daşır. Belə bir söz vardır ki, deyirlər, musiqi ağlayanda bütün bəşəriyyət, təbiət ağlayır sanki onunla bərabər. Sizcə indi bizim Azərbaycan musiqisi necə hisslər keçirdir? Ümumiyyətlə, baxın, bizdə demək olar ki, 4 fəslinin 4-ü də yaxşı, qış fəslini bir az qoyaq kənara, amma o da var idi. İndi bu dünyada qlobal prosesdir, ola bilər onun təsiridir ki, Bakıda bir az az qış olur. Amma 4 fəslinin 4-ü də yeməklərimiz, dağ, quru ərazi, Abşeron ərazi və s. Yəni, yaşıllıq, hər şey var Azərbaycanda, düzdür.
Və bunların hamısı həqiqətən şişirtmədən deyirəm. Musiqimizdə də özün, öz əksini tapıb. Yəni, musiqimiz hər bir hissi yaşadır insana. Və mən bunu xaricdə daha çox gördüm. Misal üçün, Almanya'da bilirsiniz, insanlar daha təmkinli olurlar. Yəni, öz emosiyalarını çox açıq göstərmirlər. Amma bizim musiqi orada səslənəndə həqiqətən tam fərqli bir alqış hissləri eşidilir. Yəni, alqış səsi eşidilir. Tam fərqli sözlər konsertdən sonra deyilir. Və bunların hamısı onu göstərir ki, insanlar həqiqətən dərin hisslər yaşayırlar. Fikrət Əmirovun Azərbaycan Kapriçosunda, tək o Kapriçoda. Demək olar ki, bizim bütün tariximiz var. Həm sevinç, həm kədər, həm döyüş, həm şənlik və s. və ilaxır. Yəni, bu nə qədər möhtəşəm bir hissdir təsəvvüzə gətirir. Şurada frak geyinib konsert vermək sizin arzunuz idi və siz bunu gerçəkləndiniz. O anlarda siz ən çox nə hiss edirdiniz? Nəyin inirdim? O anlarda siz ən çox nə hiss edirdiniz? Nə hiss edirdim? Açığını deyim, insan sevincdən keyir, belə bir his bəlkə yaşamışsınız. Mən o anda keymişdim sevinc hissindən. Yəni, bilmirdim mən hardayam. Bilirdim, hardayam. Amma elə bir hisslər yaşayırdım ki, mən artıq nəsə fikirləşməyə məndə demək olar ki, hal qalmamışdır. Yəni, göyün 7-ci qatındaydım, tam açıq desək, açıq desək. Musiqinin səmimiliyə, musiqinin peşəkarlığa, musiqinin biliyə ehtiyacı var. Səmimilik, peşəkarlıq, bilik çox vacibdir həddindən artıq. Bir çox şey, tərbiyədə vacibdir musiqini ifa eləmək üçün. Yəni, insanın daxili dünyası musiqini ya yaxşı edə bilər, ya da korlaya bilər. Ona görə inkişaf etmək lazımdır musiqi üçün, daima. Sizin növbəti planlarınız nədən ibarətdir? Yəni, ümumi desək, çox istərdim ki, bizim musiqi mədəniyyətimiz hansı ki çox zəngindir və vurğuladığım kimi istərdim, yəni planlarım belədir ki, gələcəkdə həmin zəngin mədəniyyətimizi daha da yüksəkliklərə qaldırmaq. Bunun üçün çox şeylər edilməlidir, əsasən də gənc nəsillər və bu fürsətdən istifadə edib hər bir gənc oxuculara, oxuyanlara üzümü tutub demək istəyirəm ki, bizim musiqi mədəniyyətini ikinci plana qoymasınlar. Klassik musiqimizi, teatrımızı, filmlərimizi, yəni bunlar hamısı bizi dünyada yüksək tutan bir məqamlardır və istəməzdim ki, gələcəkdə sadə bir, necə deyim, kliplər, sadə musiqilər bizi dünyaya tanıtsın pis tərəfdən. Və planlarım belədir ki, əlimdən gələni etmək və bizim musiqini həmişə yüksəklikdə tutmaq. Əlbəttə, buna əlavə eləyə bilərəm ki, konsertlərimiz inşallah Qarabağda baş tutsun. Bir çox musiqiçilər, dünya şöhrətli musiqiçilər gəlib o gözəl quşələri görsün. Yəni, bunlar hamısı tam normal bir istəkdir, plandır. Ona görə bunların hamısını vurğulamaq, yəqin ki, vaxtınızı alaram, amma bəli, sadəcə belə. Bu qədər. Siz sağ olun, xoşdur, təşəkkür edirəm.
Çox xoşdur. Təşəkkür edirəm və ümidvaram ki, bu söhbətimiz bütün oxucular üçün bir gözəl başlanğıc olacaq ki, daha da musiqimizi sevsinlər və diqqət yetirsinlər, konsertlərə gəlsinlər. Çox vacibdir əslində. Çox istərdim ki, ümumiyyətlə, bizdə bu mədəniyyət yenidən yaransın. Konsertlərə getmək, maraqlanmaq, ITX-də baxmaq, operada nə gedir, filarmoniyada nə gedir və s. Yəni, onun heç bir ziyanı ola bilməz. Ən pis nə baş verə bilər? Konsertdə yuxu apardı. O da normaldır. Yəni, o yatsa da insan yenə də musiqi beynə işləyir və o öz əksini tapacaq sonra. Nəinki telefon və yaxud lazımsız şeylər. Təşəkkür edirəm. Çox sağ olun.